Salam əziz izləyicilər, bu videoda sizlədə yalnızdan çıxmayacaq 10 sualım olacaq. Asanlıqla dostlarınıza verə bilərsiniz. 1-ci sualımıza keçid edək. 1-ci sual. Ağazda 10 quş var. Ovçu ikisini tüfənklə vurdu. Ağazda neçə quş qaldı? Ağazda 10 quş var. Ovçu ikisini tüfənklə vurdu. Ağazda neçə quş qaldı? 8 8 dediyinizsə yanlışdır düz? 8dir. Ağacda 10 quş var. Oxçu üçsin tüfənclə vurdu. Ağacda neçə quş qaldı? Bir az fikirləşin. Bəli, cavab vaxtıdır. Cavab verim. Ağacda quş qalmadı. Ağlı sualda dedim, tüfənclə vurdu. Məlumdur ki, tüfənclə 2 quş vurulsa, qalan quşlar səsdən uçub gələcək. Sualın özündə bir məntiq var. Yəqin ki, bu sualı hamı bilirdi. 2-ci sualımız O insanın həyatı boyu bir-biri ilə yarışır, amma bir-birini keçə bilmir. O dediyim nədir? Yenidən səsləndirəm. O insanın həyatı boyu bir-biri ilə yarışır, amma bir-birin keçə bilmir. O dediyim nədir? O nədir ki, insanın həyatı boyu bir-biri ilə yarışır, amma bir-birin keçə bilmir. Bu sual belə sətin oldu. Bir asan, bir çətin qoymuşdum. O insanın həyatı boyu bir-bir ilə yarışır, amma bir-birini keçə bilmir. İnsan ayaqları. Yəqin ki, hamımız bilirsiniz də, e, həyatı boyu bir-bir ilə yarışır. Sağ ayağa atsansan, sol ayağa atsın. Sol ayağını sağ ayağının bir-bir ilə yarışda olur daima. Amma bir-birini keçə bilmir. Bunu da qəşəng məntiqi sualdım. 3-cü sual atdım. Neçə ayımızda 28 gün var? Neçə ayımızda 28 gün var? Neçə ayımızda 28 gün var? Biraz məntiqlə fikirə ki, 28 gün var neçə ayımızda. Yəqin deyəcək ki, bir ayımızda var, amma bir ayımızda düzgün də cavabı Bütün aylarda 28 gün var. Bütün aylarda 28 gün var. Dördüncü sualımıza keçirək. Səbətdə 66 yumurta var. Səbətdə 66 yumurta var. 6 düşdü. Neçə yumurta qaldı? Səbətdə 66 yumurta var, 6 düşdü. Neçə yumurta qaldı? Səbətdə 66 yumurta var, 6 düşdü. Neçə yumurta qaldı? Cavabı səsləndirəm. Səbətdə yumurta qalmadı. Çünki suala bir az diqqətlə fikir verək. Səbətdə 66 yumurta var, 6 düşdü, 6 düşdü. Yəni səbətdən 6 düşdü. 6 yumurta düş, düşdü demək. Səbətin 6 düşdü, neçə yumurta qaldı? Səbətdə yumurta qalmadı. 5-ci sualımı keçərək, şey bir adam siftoforun yanında dayanır. Buna diqqətlə qulansay, bir adam siftoforun yanında dayanır. Fikirləşir ki, yanında 5 adam, hər adamın əlində 5 çanta, hər çantanın yanında 1 iç. Baxın suala. Yolun qarşısında neçə nəfər keçər? Bir adam siftoforun yanına dayanır. Fikirləşir ki, yanında 5 adam olsaydı, belə deyim sizə, əlində 5 çanta, hər adamın yanında bir idi. Siftoforun birdən yaşıl işığı yanır. Yoğun qarşısını necə keçər? Biraz fikirləşin. Yenəncə bu suala səhv cavab verdiniz. Cavabı səsləndirəm. Heç bir adam keçməz. Yaşıl işıqda maşınlar keçir. Piyadalar isə qırmızıda keçir. Bu adam da piyadadır, isfəfona yanında dayanıb. Ən çətin sualınız elədir. Dünyada kartof harda yetişib? Cavab istirəm. Dünyada kartof harda yetişir? dünyada kartof harda yetişir? Cavabı səsləndirirəm. İstəyirsiniz videonu dayandırın, birazı fikirləşin. 3-ə qədər sələ cavabdır. 3 2 1. Cavab səslənir. Torpağın altında. Yəni kartof başqa yerə yetişə bilməz ağacda, torpağın altında gəlir yetişir. Üç nəfər bir zont tikin, zont yəni çətirin altında gəzir. Amma islanmır. Niyə ıslanmır? 3 nəfər bir zəngtin altında gəzir, yəni 3 nəfər bir çətirin altında gəzir, amma ıslanmır. Niyə ıslanmır? 3 nəfər bir çətirin altında gəzir, amma ıslanmır. Niyə? Cavabı səsləndirirəm. Yağış yağmır. <laughs> Yağış yağmırsa çətir nəyə lazımdır? Günəşdən qorunmaq üçün istifadə edirlər bəzən. 8-ci sualımız Əlinin atasının 5 uşağı var. Vəli, Məlik, Gəli, Dəli. Uşaqların adlarını bəyə. Əlinin atasının 5 uşağı var: Vəli, Məlik, Gəli, Dəli. 5-ci uşağın adını istəyirəm. Əlinin atasının 5 uşağı var: Vəli, Məlik, Gəli, Dəli. 5-ci uşağın adını istəyirəm. Əlinin atasının 5 uşağı var: Vəli, Məlik, Gəli, Dəli. 5-ci uşağın adını istəyirəm. Zəvə səsləndirirəm. Ah, əvvəl demişdim, Əlinin atasının 5 uşağı var. Yəni 5 uşağı. Əlinin atasının fikirləşə Əlinin atasının. Demək 5-ci uşaq da Əli, ə? Əli adını səsləndirməsində 5 beş uşaq içində 5-ci uşaq Əlidir. 25-dən neçə dənə 5 çıxara bilərsən? 25-dən neçə dəfə 5 çıxara bilərsən? Məndə siz 25-dən neçə dənə 5 çıxaracaqsınız? 5 dedim, çünki 5 * 5, 5, 5. = 25-i 5-dən çıxar. Dediniz, amma səhv cavabdır. Biraz da fikirləşin. 25-dən neçə dənə 5 çıxara bilərsən? Neçə dənə 5 çıxara bilərsən? Cavabı səsləndirəm. 1 dənə çıxar. Çünki 1 dəfə 5 çıxarsan qalır 20. Mən 20-dən 5 çıxarmaq deməmişdim. 25-dən 5 çıxarmaq demişdim. 10-cu sualımıza keçərək. 10-cu sual çətin sual olacaq. Bunu biləsə fişirləşərsən, sifaq verəcəm. Mənim bir köynəyim var. Sarı Saroska, sarosqa, ağ sarosqa var. Mənim bir sarosqam var. Onun 12 cibi, dibin hər küncündə 30 düymə, hər düymənin birüza, birüz qara. Mənim bir köynəyim var on 12 cibi cibin hər küncündə 30 düymə, hər düymənin bir üzü var, bir üzü qara. Biraz vaxt verim fikirləşin. Məncə bunu tapa bilmədiniz. Yadınızda saxlayın, 10-cu sualım çətin sualı 10 sual olur həmişə. Həmişə 10-cu suala fikir verin, çətin sual qoyuram. Mənim bir köynəyim var. Onun 10 cibi. Cibin hər küncündə 30 düymə, hər düymənin birüzaq, birüz qara. Sabı səsləndirəm. İl, ay, gün. İndi bu sualı incələyək. Mənim bir köynəyim var, yəni bir il. Bir ildə 12 ayımız var. Onun 12 cibi, yəni 12 ayımız. Cibin hərcində 30 düymə, bir ayımız 30 gündür də. Yivin hər üçüncü gündə 30 düymə. Hər düymənin bir üzü qara, bir üzü gündüz, bir üzü gecə. Sualda da məntiqvi və çətin sual sətim sualadım. Sağ olun. Suallarımız bu qədərdir. Gəlin videoda da çətin suallar qoyacam. Gəlin videoda görüşənədək.